UNEC-də İqtisadiyyat Nazirliyinin təşkilatçılığı ilə tədbir keçirilib. Tədbir İqtisadiyyat Nazirliyi ilə BMT-nin Azərbaycan nümayəndəliyinin birgə keçirdiyi Respublika İnnovasiya müsabiqəsinin UNEC-də təşviqi məqsədi ilə təşkil olunub. Bildirildi ki, Azərbaycan 2016-2030-cu illər üçün təsdiqlənən 17 dayanıqlı inkişaf məqsədi və 169 hədəfi özündə birləşdirən yeni qlobal dayanıqlı inkişaf məqsədlərinə qoşulub. Məqsəd və hədəflər dayanıqlı inkişafın iqtisadi, sosial və ekoloji aspektlərini əhatə etməklə minilliyin inkişaf məqsədlərinə əsaslanır və növbəti inkişaf istiqamətlərini müəyyənləşdirir. Bu istiqamətdə UNEC-də kompleks tədbirlər həyata keçirilir. Görülən işlər iqtisad elmi və təhsilin inkişafına, eləcə də beynəlxalq aləmdə ölkəmizi layiqli təmsil edə biləcək elmi mərkəzin yaradılmasına istiqamətləndirilir. BMT-nin 2030-cu ilədək dayanıqlı inkişaf üzrə gündəliyinin məqsədlərini təşviq etmək, eyni zamanda Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasının və kiçik və orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalına dair strateji yol xəritəsinin icrasına dəstək olmaq üçün innovasiya müsabiqəsi elan olunub. Tədbirdə müsabiqənin iqtisadi, sosial, ekoloji sahələr üzrə aparıldığı müsabiqənin şərtləri və tələbləri barədə məlumat verildi. Dünyada baş verən müasir inkişaf meyilləri, iqtisadiyyatın davamlı inkişafının təmin edilməsi, rəqabət qabiliyyətliyinin və ixrac potensialının artırılması, ətraf mühitin mühafizəsinin gücləndirilməsi baxımından innovasiyaların mühüm əhəmiyyəti vurğulandı. Dayanıqlı inkişafın təmin olunması məqsədi ilə qəbul edilən strateji sənədlərin mühüm hədəflərindən birinin də məhz innovasiyaların təşviqi olduğu diqqətə çatdırıldı. Sonda iştirakçıların müsabiqə ilə bağlı sualları cavablandırıldı. Orxan Rasifoğlu, Anar Ağazadə, Aldə Mustafayeva, Çarçı.